Niye kövreldin böyle? Gözlerini sildi. Üzünü gizlemeyle neyi gizledebildin? Gönlündeki belliydi. Onu dile. Çok tez, çok tez reaksiye geldi ustadlarımızdan. Sözü tesellidir. Ümidini yitirme. Sev yüreği tutunca. Sev korkma, sev doyunca. Özünü unutunca. Sev ömrünü. Siz hemşe böyle doğru prognozlar verirsiniz. Evrah tanıyorum. Sev yüreği tutunca. Sev korkma, sev doyunca. Çok sağ olun. Bravo. Bir daha. Teşekkürler. Adınız ne oldu? Emrah. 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 Sen o kadar incesin ki sanki bile bir prozrachen, bir yani şeffaf bir insan geldi böyle bir. 36'ya 42'di bu. Emrah, ben de aslında senin kimi bu mahnıya müracaat etmedim bir neçə ayımdan evvel. Ve öz beğendimle onu təqdim elədim tamaşaçılara. Ama senin ifan çok çok mühteşemdi. Çünkü yüreğime böyle yağ gibi. Çok güzeldi. Bir sualım da var sana. İmicin çok düzgündü, çok güzeldi. Kim fikirleşip bu imici sence? Özün içinden gelir böyle giyinme. Ben öz giyimlerimin eskizlerini özüm hazırlayıram. Sen bana de görüm. İndi okuduğun repertuar kimindi yani? Kimin bestesidir? Səhv eləmirəmsə İbrahim bəy adlanır mahnının bəstəkarı Şeyla xanım ifaydı. Bəli, 2002-ci. Bəli, 2000-ci illər, 90-cı illər. 2000-ci illərin əvvəlləri. Sən bəs, mən səndən bir söz soruşum. Bax, sən çox gözəl zövqün var. Musiqi seçimin də qəşəngdir. Amma daha şlager, daha çox tanınmış bir musiqi seçə bilərdin. Nə əcəb sən bu mahnını seçdin? Mən çox üzr istəyirəm. Mən əslində dünya klassik hitlərindən oxuyuram. Məsələn, Sting-in Desert Rose mahnısıdır mənim ən sevdiyim mahnı. Freddie var mı repertuarda? Freddie Mercury var mı? Bee Gees var mı? Olur olanda, bəndimlə gedəndə istənilən mahnını ifa edirəm. Təbii ki, Freddie Mercury səsi ilə Sting-i qatlayıb cibinə qoyar. Oxu bizim üçün. Sting-dən oxu bir balaca. Maraqlı, tam başka tərzdə oxuyur. Ben de danışam. Ve bu da çok maraqlıdır. Sen özünə istənilən mahnıya öz istədiyin kimi yanaşırsan. Ve maraq da cəlb edirsən. Budur. Bəli, yani ki, her azad bir yanaşma həmişə uğurlu olmur. Yani onun için başka bir keyfiyyətlər var ki ona sahip olmalısın. O da Allah'dan, o dünya ilə gəlirsən. Sen dünya səhnə üçün gəlmirsən. Mən belə başa düşürəm. Dostlar. Mən bu cilalanmamış cəvahiri hər birinizdən öncə hiss etdim və o düyməni ən birinci bastım. Biz nə deyirik ki? Səbrlə, onun sizinlə ünsiyyətinə bax, qulaq asırdım və mən kənardan heyrətə gəlirəm. Ən çox da ona görə heyrətə gəlirəm. Bu yəqin ki, Azərbaycan mediası üçün böyük bir mənfidir ki, belə doğuşdan, yaradılışdan fərqli və parlaq insanları biz tanımırıq. Böyük bir qəbahətdir media üçün. Bir production eksikliyiydi, Murad. Və bu, böyük bir uğurdur İctimai Televiziya və Səs Azərbaycan yarışması üçün ki, Əmrah bugün səhnədə doğuldu deyə bilərik, yarandı deyə bilərik. Əmrah, mən çox arzulayıram sizi, mən öz komandamda görüm. Çox fərqlidir.
Mən həqiqətən də heyran qaldım çok sizin tərzinizə, sinifanıza. Sizə baxaraq mən beynimdə düşünürəm ki, Əmrah növbəti mərhələdə nə oxuyacaq? Sən artıq ona səhnə adı vermişsən. Ne edə bilərəm ki, o daha da möhtəşəm parlasın? This is a man's world. Wow! O mahnı mən sevdiyim. Maybe something better. Onu mən oxudacağım. Maybe something higher. It would be nothing. Və daha növbəti mərhələdə biz səndən nə oxuyacaq? Bütün bunların hamısını mən beynimdə cızmağa başlamışam. Mən bilirəm sən. Çox arzu edirəm ki, məni seçəsiniz. Nə istəyərsən o oxusun, bilirəm. Ne? Ancak Merkuri'den diyeceksen. Yo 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 yo. Beyni o kadar kafa karışıktı indi bir özür bilmiyor. Emrah. Ben hiçbir şey demeyeceğim. Ben bütün kartları açmak istemiyorum. Onu diyeyim ki benim komandam da ele şeyler okuyacaksan ki hiç kimin komandasını okuyabilmezsin. Sen dediysen. Böyle emin olmak olmaz. Əsəbləşdirmeyin beni. Sen dediysen biz burada laf bile heyecan geçirdik. Murat sen ben dönmemişim sana. Ona göre de susuram gördüğün kimi. Ama yəqin repertuara göre biraz repertuar mənim. Biraz değişik geldi ama yine derim mesela şu Sting'den sen olsaydın. Siz dönseniz de dönmeseniz de sizin yeriniz buradadır. Canım benim. Kimi seçirsen sen biz... bilmirəm. Ama sonra müsabiqə zamanı yanında saxla ki seni uğrayacağım. Emre onlar da çok güzel sesler bu, var. Mümkün, mümkün olmayacak. Eğer mende olsa ben hiç vaxt ona onu bırakmayacağım hiç elinden. Hiç vaxt demek lazım değil. Çünkü ben eminim. Ben eminim. Siz gelin Emre onu kamarlayasınız. Onlar da çok dehşetli sesler de var. Ama mümkün değil. Onu da nəzər al. Həyat mübarizədir. Sən seçmə. Ona görə. Əlbəttə ki mübarizədir. Gəl mübarizə aparaq da. Gəl bizim komanda mübarizə aparaq da gəl. Gəl boks. Yo, mən düzəl səndən biraz qorxuram. Yox, gəl mübarizə aparaq. Mən seçim Əmrahındır. Sən seçimini et. Sən necə sağ olun. Necə möcüzədir. Mən gedirəm burdan. Əhqablarımı verin mənim. Çıxa gələnlər belə. Sağ olun, uşaqlar. Gəl, gəl. Belə şey ola. Bura da oyun çıxarlar. Allah hamınız. Super, super. Sən hoş gəlmişsən. Hoş, hoş, hoş. Çox sağ ol, çox sağ ol. Məni seçdiyin üçün əhqablar. Çox sağ ol. Vay, mən bugün yuxu görürəm. Hoş geldin sen, umurlar sana. Yine belki bu oturacağın seyri var. Belki bu oturacağında neyse var. Bütün mühteşem sesler gelir Tüzale'ye. Size uğurlar arzu edirəm. Emrah İsa. Uğurlar. Adını biz koyduk. Çok sağ olun.